Mən insanam. İçində təzadları, təlatümləri olan biri. Mən qadınam. Bəzən bir kişiyə belə ağır görünən yükü daşıyacaq qədər güclü, dözümlü. Həyatın ağına da, qarasına da gülümsəməyi bacardım. Rəngdən rəngə, şəkildən şəklə düşən həyatımın hər anını sevərək yaşadım. Göz yaşı, sevinç, həyəcan, sevgi, ayrılıq, yaşana biləcək hər şeyi özümdə, öz dünyamda tanıdım. Bu mənəm. Bu mənim dünyamdır.